Riyazi bakımdan dünyanın en güzel kadını olan 23 yaşlı model Bella Hadid planetin ekolojisine öz töhfesini vermek kararına gelip. Daha doğrusu model onun özünün vurduğu ziyanı kompensasiya etmek istəyir. Big Az'ın Ruh Hello Magazin.com'a istinaden verdiği habere göre bu barədə o şəxsi Instagram səhifəsində yazıb. Ekoloji təşkilata bütün dünyada 600 ağac əkmək üçün böyük məbləğdə pul köçürən Bella bununla tez-tez etdiyi uçuşların əvəzini çıxmaq istəyir. Son 3 ayda etdiyim uçuşların hər birinə görə 20 ağac olmaqla 600 ağac əkmək üçün vəsait iyanə etmişəm. Yəqin ki, bunu az ilin sonuna dək davam etdirəcəyəm. Təəssüf edirəm ki, mənim işlərimin iqlim dəyişikliklərinə və bütün dünyaya bu qədər təsiri var. Ana təbiətin sevgimizə çox ehtiyacı var.